xanım, siz bir gözəl vurğuladınız, mənə yol açdınız sözümü davam etməyə. Əsəd Əliyyat xanım Həsən bəy Zərdabinin arxasıca baxıb, onun üçün o bir mayaq olub. Amma inanın, əziz lezbi xalqı, mənim Dodu Qəyəz, Talış Qəyəzinin redaktor olmağıma Əsəd Əliyyat xanım bu yolu göstərib. Ona baxıb həvəslənmişəm. Necə ki, rəzgi folklorunu, dilini, mədəniyyətini indi də gündəmdədir, onun yaradıcılığı davam edir və yaşadırsınız. Mən də Sədəqət xanıma baxıb, Dodu Talış dilində sevilən, hörmətli xanıma deyərlər. Bizdə ana sözü də var, bacı da, amma hər adama Dodu deməzlər. Mən də bu titri qazandım İradə Dodu olaraq, Dodu qəsini başladım fəaliyyətə. Artıq 9-cu nömrəsidir. Burada sizin yubileyiniz haqqında Ləzgi, Azərbaycan və bizim Talış xalqının dilində geniş burada göstərmişdir. Mən təbrik edirəm sizi, mənim əziz, gözəl bacım. Var olasınız, dəyərli olasınız. Ləzgi xalqı həqiqətən də çox xoşbəxtdir ki, sizi kimi dodosu var. Minnətdarım, bu sevişdə muamarda rüş mübarək olucumu aziz alınma. Təşəkkür edirəm. Gönül xanım, buyurun. Mən də öz adımla sitəmək edirəm, Sədaqət xanım. Və sizin yaradıcılığınızda həmişə izləyirəm. Qalaydım kar şiiri istədim söyləyim. Uzaqlarda əl çatmayan, ün yetməyən dağ düşündə, ay yerinə görüşəndə, çiçəklərin üzlərinə şey düşəndə, yarpaqların izlərinə mey düşəndə, başı haça qaya altda, yalqız, tənha bir məkanda üşüm-üşüm-üşüyən bir qovaq gördüm. O qovağın kölgəsində sızın-sızın-sızlayan bir bulaq gördüm. O qovağı yenləndirir qəlib yerlər əsim-əsim. O bulağı dilləndirir tənha qovaq əsim-əsim. O bulağın sularını içmək üçün təşnə bulaq oda güzəl yaxır özün. O qulağın qədəminə düşüb bulaq dizin dizin. O bulağın dodağına toxunanda qərib tellər, qısqanclıqdan ağlar otlar, ağlar güllər. Yen ağzında zərif qovaq əsir, əsir, o bulağın qərarını kəsir, kəsir. Ətraf sirli bir yuxuda, ətraf dadlı bir qoxuda, bulaq, qovaq, qovaq, bulaq. İstəyə bax, sevgiyə bax, necə həsəd çəkməyəsən? Necə diz çökməyəsən bu sevginin qarşısında? O qovağın kölgəsindən, o qovağın sinəsinə gözlərindən süzülür yaş. Qovaq olub bu qovaqda.